İsrail qüvvələri həkimlər və mülki şəxslər qiyafəsində Yordan çayının qərb sahilindəki xəstəxanaya basqın ediblər. Müşahidə kameralarının görüntülərində İsrailin xüsusi təyinatlı dəstəsinin üzvlərinin səhər tezdən reyd zamanı işğal altındakı Yordan çayının qərb sahilində yerləşən Cenin şəhərindəki İbn Sina xəstəxanasına basqın etdiyi görünür. Mülki sakinlər və tibb işçiləri qiyafəsində gizlənən onlarla İsrail silahlı qüvvəsinin hərbiçiləri xəstəxanaya daxil olub və onlardan biri hücum planlaşdırmaqda ittiham etdiyi 3 nəfəri öldürüb. İsrail hərbiçiləri həmin şəxslərin xəstəxanadan sığınacaq kimi istifadə etdiyini və hücum planlaşdırdıqlarını iddia ediblər. Xəstəxanadan bildirilir ki, öldürülən şəxslərdən biri müalicə alırmış. Fələstinin Səhiyyə naziri Maya Əl-Kayla beynəlxalq təşkilatları İsrailin Qəzza və işğal altındakı Yordan çayının qərb sahilindəki səhiyyə müəssisələrinə hücumlarının qarşısını almağa çağırıb.